Pivot table ilə bağlı dərslərimiz qaldığı yerdən davam eləyir. İlkin olaraq gəlin sizləri yeni datasetimiz ilə tanış edin. Baxın, Kaggle.com-dan belə bir dataset yüklədik. Ümumiyyətlə Kaggle.com nədir? Burada hər bir sahə üzrə, istər satış, istər HR, istər marketing, istər belə deyək də, seçki, koronavirus və digər bütün belə deyək, məlumatlar burada müxtəlif formatlarda yerləşdirilmişdir. Video Game Sales adlı video oyunlarının satışı adlı bir dataset yüklədik və Pivot Table-mızın qalan dərslərini bu dataset üzərindən tətbiq edəcəyik. Burada bir neçə sütun var, hansı ki oyunun istehsal olunan oyunun adıdır. İstehsal olunan oyun hansı platform üçün istehsal olunubdur? Misal üçün PlayStation 3, Xbox və s. Hansı ildə istehsal olunub, hansı janrdadır, istehsalçı hansı firmadır və burada satışlar Amerika Birləşmiş Ştatlarında, Avropada, Yaponiyada və digər dünya ölkələrində satışları göstərilmişdir. Bir şey qeyd edeyim ki, bu belə deyək, rəqəmlər milyon dollar deməkdir. Yəni 41.9, 41 milyon 491 min 490 min deməkdir. İndi gəldik nəyə? Baxın, bundan bir pivot yaradaq. Yəni ilkin olaraq bir table yaradaq ki, pivotumuzu daha rahat şəkildə tətbiq edə bilək. Ctrl-T table yaratmanın yolu idi və table'ın adına da yazıram. Tutaq ki, satış, sales və enter. Yeni bir açsım, yazıram. Pivot table, report və gəldim insert, pivot table'a. Table'ın adını sales yazıb, OK klikləyirəm. Baxın, həmin başlıqdan ibarət bir pivot table yaratmış oldu. Mənə lazımdır nə? İstehsal olunan, baxın, istehsalçılar var daha doğrusu. Həmin o firmaların illik qazandıqları ortalama gəlir lazımdır. Yəni, söhbət nədən gedir? Mən gəldim, ili göndərdim Rowsa, istehsalçıları göndərdim bura. Baxın, 1980-ci ildə istehsal edilən, daha doğrusu film istehsal edən istehsalçılar və digərləri və digər ölkələrdə olsun, əldə olunan gəlirlər nə qədərdir? Gəlin belə bir şey eləyək. Sona cəm yazaq. Summary. Və bərabərdir sum deyirəm. Əslində alt bərabərdir deməklə də icra eləmək olar. Və enter klikləyirəm, mənə cəmi tapdı. Analyze-dan refresh deməklə həmin o summary'ni bura gətirdim. Və cəmi göndərdim. Lazımdır ortalama. Ancaq bu mənə nə verir? Sum'ı və average deyib OK klikləməklə. Yəni hər birimiz zənn edirik ki, bu əslində bizə ortalama, aylıq ortalama gəliri verir. Amma düşündüyümüz səhvdir. Nəyə görə? Bu aylıq ortalama deyil. Çünki məlum məsələdir ki, bir ildə 12 ay var və mənim bir il ərzində əldə olunan gəlirim tutaq ki 30 milyon dollardırsa və mən 30 milyonu nə etməliyəm? 12-yə bölməklə aylıq gəlirimi tapmalıyam. Amma pivot table-da olan average həmin gəlirləri 12-yə yox, sətir sayına bölür. Yəni necə? Misal üçün, mən gəlib əgər buradan il hissəsindən hər hansı bir ili seçsəm, 2005-i seçdim, OK kliklədim və buradan da hər hansı bir istehsalçını seçsəm. Misal üçün, Activision deyilən bir istehsalçı var. Baxın, 2005-ci ildə bu istehsalçı ümumilikdə baxıram ki, 35 milyonluq bir gəlir əldə edib, satış edibdir. Əgər mən bərabərdir, average desəm, gəlin subtotal ilə tapaq ki, biz burada filtrləmişik. Baxın, mənə lazımdır nə? Birinci average və yalnız görünən hissə harada? Burada. Və OK klikləyənə baxın, 0,5 deyə bir nəticə verir. 0,5 milyon. Bu nədir? Bu ümumilikdə bu alınan cəmi, baxın, 35.42-ni böldü nəyə? Sətir sayına, yəni 71-ə və yerdə qalan nəticəni mənə vermiş oldu. Amma mən bu nəticəni 71-ə yox, 2005-ci il olduğuna görə 12-yə bölməli idim ki, aylıq gəlirimi tapım. Ki, bunun yalnız pivot table-ın görünən hissələri ilə tətbiq etmək mümkün deyil. Onun üçün mən Analyze bölməsindən yeni baxacağımız isə Calculation-da olan File Item və Search bölməsindən məsələni tətbiq edəcəyik. İndi baxdıq nə? Mənə lazımdır nə? Ümumi cəmi 12-yə bölmək. Bunun üçün belə bir şey eləyəcəyik. File Item Search bölməsində birinci seçicimiz var. Calculate File. Daxil oldum o hissəyə. Və daxil olanda belə bir hissə açılır qarşımda. Yəni, neyim istədiyimiz adı qoya bilərim. Misal üçün yazıram average və burada da bir month yazdım. Aylıq yəni.
Formulası nədir? Baxın, gördüyümüz formula hissəsinə istənilən Excel formulasını yazmaq olar. Hansı ki, bizim öyrəndiyimiz riyazi, statistik və digər bütün formulaları bura yazıb, lazımi məntiqi qurub, istədiyimiz nəticəni əldə edə bilərik. Faktiki bizim istədiyimiz nədir? Ümumi cəmi neynəsin? 12-yə bölsün. Mən gəlib neynəyəcəm? Ümumi cəmi summary-ni seçdim və bölünsün 12 deməklə lazım olan nəticəni əldə eləmiş olacam. Gəldim və OK deməklə, baxın, average months deyilən bir seçim alındı burada. Həmin seçimlərin də neynədir? Qarşısına diqqətlə baxanda görürəm ki, belə nəticələr almış olur. Və bu nəticələrin hər biri digər average-dan tam fərqlidir. Gəlin bunu biraz daha sərgəli hala salaq. Number formatdan sıfırları sildim və 100,000 separator, daha doğrusu 2-0 saxlayaq. Eyni qayda ilə buradan da number formatdan və 100,000 separator dedim və OK. Baxın, misal üçün, hər hansı bir film seçək. Elə gəlin olsun, bayaq seçdiyimiz neçənci il idi o? 2005-ci il Activision. Gəldim, 2005-ci ilə baxıram ki, Activision janrında birinci nəticəm 0,5-dir, ikinci nəticəm isə 2,9-dur. Bu nədir? Bunun səbəbi odur ki, ümumi gəlirimi 71-ə böldü bayaqları, hansı ki, sətr sayına böləndə məlumdur ki, daha az nəticə, ancaq 12-ə böləndə isə bizə daha çox nəticə vermiş olacaq. Demək, bizim real nəticəmiz 2,9 milyon dollardır ki, aylıq Activision janrında, daha doğrusu Activision'ın publisher, belə deyək, istehsalçının 2005-ci ildə aylıq ortalama gəliri 2,95 milyon dollar olmuşdur ki, biz bunu average month deyə bir sütun yaratıq file settingsdən, baxın, özü bura düşübdür və də avtomatik bu hissəyə göndərən kimi özü digər hissələri tənzimləyib burada yazmış olacaq. Və digər bir məsələ, misal üçün, mənə bunun milyon dollarla görünməni istəyirəm, bu şəkildə qısaldılmış versiyada yox. Neynəyəcəm? Calculate file-ın içərisində həmin o hissəni yaradanda belə deyək, vurulsun 1 milyon yazısında yazmış olacaqdım. Gəlin yenidən tətbiq eləyək. Ümumilikdə bu reportumu sildim və yeni bir report yaradıram. Alt N və dedim, qısa yolla sales yazdım. OK. Baxın. Yenə də illəri göndərdim. Publisher istehsalçıları göndərdim və summary-ni bura göndərəndə baxın. File settings, calculate file-da yazıram yenə average bir month yazdım. Neynəyəcəm? Baxın, özü gəldi, artıq bura düşdü average month. Bunun daxil olan formulası belə olsun. Cəm bölünsün 12 və alınan nəticədə vurulsun 1 milyon ki, mənə 1 milyon şəklində göstərmiş olsun. Yəni, baxaq. 3, 1 milyon. Və OK klikləməklə lazım nəticəni, baxın, yazmış oldum. Birincidə, bu birinci nəticəmiz səhvdir, çünki mən mötərizənin birini qoymamış, Enter kliklədim. Buna baxmayaq biz. Baxın, aylıq ortalama gəlirlərimiz buradadır. Buradan da number format, currency deyək, dollar seçimini edək. United States, sıfırları sildim. OK. Daha doğrusu OK dedim. Baxın, aylıq ortalama gəlirləri mənə göstərmiş oldu. Yəni, misal üçün, 1994-cü ildə Activision janrının ortalama gəliri 173.333 dollar olmuşdur.